Salam, hörmətli tamaşaçılar. Bu gün bizim bu layihə çərçivəsində 3-cü görüşümüzdür sizlə. Qeyd etmək istəyirəm ki, bir daha Tərtər rayonu Sosial-İqtisadi və Kənd Təsərrüfatına Dəstək İctimai Birliyi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Tərtər rayon istehlakçıların qida zəhərlənməsinin qarşısının alınmasından bağlı maarifləndirmə layihəsinin icrası çərçivəsində verilişimizdir və bizim həmişəki kimi gözəl bir qonağımız var, Məhsəti xanım Hüseynova, sağlam qida üzrə mütəxəssis Yaşam Koçu. Təşəkkür edirəm Məhsəti xanım. Mən təşəkkür edirəm dəvətiniz üçün. Bizim dəvətimizi qəbul etmişsiniz. Bildirmək istəyərdim ki, keçən dəfə biz sağlam qidalanma ilə bağlı bir çox məlumatı öz tamaşaçılarımıza çatdırdıq. Eyni qaydada Azərbaycan Respublikasında mövcud olan qanunlar, istehlakçıların hüquqları, ərzaq məhsulların istehsalı ilə bağlı istehsal şirkətlərin tələb etməli olduğu qanunlarla bağlı, qaydalarla bağlı bir qədər məlumatı verdik. Lakin buna baxmayaraq, əlbəttə ki, bizim öz həyat tərzimizdən ayrılmaz hissəsi olan qidanın qida zəhərlənməsi problemi ilə bağlı bugün bir qədər açıqlama vermək istəyirik. Sualımız bundan ibarət olacaq ki, qida zəhərlənmələri hansı hallarda baş verir insanda? Bununla bağlı bir qədər bizi məlumatlandırabilir, zəhmət olmasa. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Qida zəhərlənmələri demək olar ki, bir çox hallarda baş verir və ən əsas məqamlardan biri odur ki, bəzən insanlar qida zəhərlənmələrini fərqində belə olmurlar və bu müəyyən bir zamandan sonra keçir, gedir və bu öz təhlükəli təsirlərini orqanizmdə qoyur. Lakin bir çox hallarda əsasən yay mövsümündə qida zəhərlənmələri daha çox baş verir. Bunu da nə ilə əlaqələndiririk? Digər verilişlərdə də biz sizinlə sağlam qidalanma haqqında danışanda məhsulların keyfiyyəti barədə danışmışdıq. Bir daha onu təkrarlamaq istəyərdim ki, məhsulların keyfiyyətinə zərər vermədən hazırlandıqda təbii ki, qidalarımız sağlam olur. Lakin məhsulların keyfiyyətinə bir çox hallarda, xüsusilə yay aylarında temperatura fikir vermədikdə, saxlandıqda həmin məhsullarda artıq risk faktorları daha çoxdur və bakteriyalara yoluxmuş şəkildə olduqda istər-istəməz orqanizmə öz zərərlərini göstərir və qidalar bir neçə yolla çirklənməyə məruz qalır ki, buna da biz bioloji çirklənməni, fiziki çirklənməni və kimyəvi çirklənməni göstərə bilərik və əksər hallarda bu üç qaydalardan biri pozulursa, təbii ki, orada yaranan toksinlər artıq zəhərlənməyə səbəb olur. Ona görə yaxşı olar ki, biz qidalarımızı saxlamağa diqqət edək. Xüsusilə ev şəraitində qadınlarımıza məsləhət elərdim ki, qidaların saxlanmasına, temperatura və sərin, quru yerdə saxlanılması lazım olan qidalar var ki, onları bəzən günəş işığı altında və açıq şəkildə saxlayırlar ki, məhz bu qidalarda zəhərlənməyə səbəb olur və hal-hazırda pandemiyada toy və digər yığıncaqlar keçirilmir. Əksər kütləvi zəhərlənmələr məhz bu böyük məclislərdə olurdu. Bunu da nə ilə əlaqələndirə bilərik? Xüsusi qidalar var ki, bunlar hazırlanır. Onlar ən azı 20-18 dərəcədən aşağıda temperaturda saxlanmalıdır. Lakin böyük məclislər keçirildikdə bilirik ki, bir çox salatlar, soyuq qalyanaltılar var ki, onlar məclis başlamamışdan 2-3 saat öncə artıq süfrədə hazır vəziyyətdədir və bu nəzərə alsaq ki, içəridə temperatur 20-dən yuxarıdır, artıq o tərəvəzlərdir və digər yoluxma riskində olan qidalardır ki, artıq öz keyfiyyətini itirir və tərkibində bakteriyalar, toksinlər yaranır ki, bunlar qida zəhərlənmələrinə gətirib çıxarır. Bir şey də qeyd edim, çox sağ olun Məhsəti xanım. Biz yay aylarında ən çoxdur rast gəldiyimiz, xüsusən də çimərlik ərazisinə gedəndə yol üzərində, mən özüm də buna çox rast gəlmişəm ki, bəzi soyuducular var ki, tamam gün qabağındadır və onun içərisində müəyyən bir satılan məhsulları saxlayırlar. Bu da birbaşa bizim qida məhsullarının saxlama haqqında qayıdır.
qaydaların birbaşa pozulmasıdır ki, bu da həqiqətən də yay aylarında müəyyən bir məhsulu biz orada aldıqda saatlarla gün altında qalmış məhsulu alıb istifadə edirik. Orada qazlı içkilər də var, orada bəzi tərəvəzlər də var ki, bunu mən dəfələrlə özümdə təəccüb etmişəm ki, buna bir nəzarət mexanizmi əlbəttə ki, gücləndirilməlidir. Bu yay aylarında olan zəhərlənmələr daha ölümcüldür deyə bilərik biz, nə qədər ki, qış vaxtları üçün. Çox sağ olun. Bir də Məsətə xanım, mən bizim üçün çox maraqlı olardı ki, ilkin əlamətlər nədir zəhərlənmə ilə bağlı? Yəni, siz bayaq da sözün əvvəlində qeyd etdiniz ki, bəzi hallarda zəhərlənmə baş verir, ola bilsin ki, insanlar bunu hiss etmirlər, lakin o öz mənfi təsirini orqanizmdə qoyur. Bu da ki, gələcəkdə digər xəstəliklərin yaranmasına gətirib çıxarır. Hansı əlamətlərdən insanlar özlərinin yüngül də olsa zəhərlənməsini anlaya bilərlər və bunun qarşısını necə alacaqlar? Çox sağ olun, maraqlı sual idi, həm də çox vacibdir. Elə onu da düzgün qeyd elədiniz ki, əksər hallarda məhsulların saxlanmasına, bu saxlama qaydalarına riayət etmirlər. Elementar olaraq biz içkilərə nəzərdə tutsaq, onu qeyd etmək istərdim ki, adi sudan belə zəhərlənmələr olur. Çünki bir çox sular plastik şüşələrdə, xüsusilə yay aylarında soyuducuda saxlanılmır, gün işığı altında saxlanılır. Müxtəlif kimyəvi reaksiyaları, bəli, kimyəvi reaksiyalar gedir və suyun tərkibində artıq zərərli maddələr əmələ gəlməyə başlayır ki, İnsan da o suyu içdikdə təbii ki, dərhal o zəhərlənməni anlamaya bilər. Bu da hansı əlamətlərlə özünü göstərir? Ürək bulanma ola bilər, qusma ola bilər. İlk olaraq zəhərlənmədə mədə-bağırsaq sistemi sıradan çıxır. Yüngül olduqda isə baş gicəllənmə ilə də keçirə bilər və yaxud ürək bulanma keçir, amma qusma halları baş vermir. Halsızlıq da ola bilər. Halsızlıq da ola bilər, bəli. Yəni ki, bu zəhərlənmənin dərəcəsindən asılıdır. Orqanizm zəhərlənməni yarım saat, 12 saat ərzində artıq hiss edir. Lakin yenə əgər immun sistemi güclü olan insan var və yaxud zəhərlənmənin dərəcəsinə görə əgər yüngüldürsə hiss etməyə bilər və yaxud baş gicəllənməni zəhərlənmə ilə əlaqələndirmir, digər gün vurmadan əziyyət çəkdiyini bilə bilər yay mövsümü üçün desək. Lakin bu öz təsirlərini, yenə deyirəm, mədə-bağırsaq sisteminin pozulması ilə gələcəkdə də öz mənfi təsirlərini göstərir. Ona görə mütləq şəkildə qidalarımıza fikir verməliyik, hardan aldığımıza fikir verməliyik. Açıq şəkildə satılan qidalardan, xüsusilə yay mövsümündə qaçmaq lazımdır. Bir də əsas məsələn, bu necə deyəyim, kiçik marketlər var ki, onu da çox düzgün qeyd elədiniz. Onlarda soyuducularda, məsələn, bir soyuducuda ancaq ət və ət məhsulları saxlanmalıdır. Yanında süd məhsulu da saxlanır. İstər-istəməz burada açıq çirklənmə prosesi gedir və bu da zəhərlənməyə səbəb olur. Ona görə yaxşı olar ki, bu hallara diqqət etsinlər. Çünki istehsalçı tam sağlam bir məhsulu, tam qida təhlükəsizliyinin qida zəncirində bütün məqamlara diqqət edərək istehsal edə bilər. Lakin satış prosesinə gələnə qədər, yolda daşınmada, daşınmada da bu qaydalar pozulmuş ola bilər. Yəni, əgər bu zəncirdə hər hansı bir qayda pozulubsa, artıq o məhsul zərərli məhsul hesab olunur. Ona görə, yəni bu əlamətlər özündə hiss etdiyində mütləq, əgər yüngül formadadırsa, maye qəbuluna fikir verməlidir. Çünki zəhərlənmə baş verdikdə, qusma halları baş verdikdə orqanizm güclü maye itkisinə səbəb olur, bu təsirə məruz qalır. Ona görə yaxşı olar ki, həmin vaxtda yemək yeməkdən çəkinsinlər və maye qəbuluna fikir versinlər. Və müəyyən miqdarda maye qəbul etdikdə onlara ancaq su aid eləyə bilərəm. Bəzi hallarda tünd çay içmək də xeyirlidir. Çünki qara çay. Çünki o çayda istər-istəməz o zərərli maddələri, orqanizmə daxil olan zərərli maddələri öldürmə xüsusiyyətinə malikdir. Ona görə də bəzi hallarda isə limonlu su da çox kömək olur. Və yaxud qusma halı baş vermirsə, qusma bu halda çox xeyirlidir. Bəli. Yenə də bir təbii öz bədəni təmizləmə, reaksiyası. Ona görə müəyyən maye miqdarının qəbuluna fikir vermək lazımdır. Əsas əlamətlər dediyimiz kimi qusmadır, baş gicəllənmədir, bəzən hərarətlə özünü göstərir.
ishalla da göstərə bilər, halsızlıqla da göstərə bilər. Yəni bir çox əlamətləri var. Ona görə mütləq, yəni öz orqanizmlərinə də və yediyi qidalara qarşı da diqqətli olmaları məsləhət görülür. Çox sağ olun Məsəd xan. Mən düşünürəm ki, həm də biz bir cəmiyyət özümüzdəki bir ictimai qınaq kimi öz hüquqlarımızı bilsək, bəli, əlbəttə ki, bayaq qeyd etdiyimiz kimi müəyyən bir malların saxlanma qaydalarının pozulduğunu gördüyü halda ya irad orada, bildirmək bəli, lazımdır. İradını bəli, bildirməlidir və yaxud da ki, almaqdan çəkinməlidir. Ən gözəl hal əlbəttə ki, iradını bildirmək və mən düşünürəm ki, biz öz iradımızı bildirə bilə qarşı tərəfdə də bir məsuliyyətsizlik məsuliyyətsiz yanaşan istehsalçılardan ya satıcıdan gedir söhbət. Təbii ki, bizdə çox məsuliyyətlə yanaşan sahibkarlarımız da var. Onların da üzərinə bir məsuliyyət qoymuş oluruq ki, bəli, o qarşı tərəf görür ki, ondan hər hansı bir malı alan istehlakçı öz hüquqlarını bilir və bunu ifadə edir. Yəni biz bir vətəndaş kimi bu baxımdan da özümüzü savadlandırmalı və yaxud da ki, maarifləndirməliyik. Bəs Məsədə xanım, biz ilk olaraq bayaq siz müəyyən qədər qeyd etdiniz ki, bəli, su maye içmək lazımdır, limonlu su, tünd çay. Ümumiyyətcə deyək ki, güclü zəhərlənmə olduğu halda tibbi yardım gəlib çatana kimi ilkin olaraq ev şəraitində hansı yardım edilməlidir ki, müəyyən bir xəstəxanaya mı deyək ki, mütəxəssis həkimə çatana kimi insanı vəziyyətdən çıxarda bilək? Belə deyək ki, yenə də o sözümə qayıtmaq istəyərdim. Zəhərlənməyə bəzən insanlar yüngül bir, bəli, bəli, belə bir reaksiya verirlər, lakin zəhərlənmələr çox zaman ölümlə də nəticələnə bilər. Ona görə mümkün qədər zəhərlənmənin baş verdiyini hiss etdikdə, ilkin əlamətləri duyduqda artıq bu maye qəbuluna mütləq şəkildə fikir vermək lazımdır ki, qusmanı həll eləsin ki, yəni o daxil olan zərərli, toksinli maddələri qana keçməsinin qarşısını almaq lazımdır. Və bir çox xəstəliklər zamanı da yenə zəhərlənmə çox təhlükəli ola bilər və buna əsasən hansı hallar aiddir. Yenə də immun sistemi zəif olan insan, xroniki xəstəlikləri olan insanlardır. Şəkərli diabet xəstələridir, yüksək qan təzyiqi olan insanlardır ki və digər xəstəlikləri olan insanlardır. Bu insanlarda hətta yüngül zəhərlənmə olsa belə ölümlə nəticələnə bilər. Ona görə dərhal həkimə müraciət etmək lazımdır. Və yaxşı olar ki, həkimə müraciət edənə qədər də heç bir yemək qəbulu qətiyyən olmaz. Yəni, bəzən bizdə yenə də Türkiyə çarə üsullardır bilmədən, yəni elə qatığa digər ədviyyatları qarışdırıb verirlər. Bunlar yol verilməz hallardır. Ən yaxşı üsulu maye qəbulunu təmin etmək. Yəni, saf su, maye qəbulunu. Bəli, mütləq suyu və suyu da dediyimiz kimi ancaq ola bilər ki, çayı, yəni bəzən də qusma baş verdikdə çayı da qəbul etmək istəmlər. Mümkün qədər yemək qəbulu demək olar ki, olmasın, maye qəbuluna diqqət etsinlər. Diqqət yetirmək. Bəli, və ən tez halda da yəni həkimlə məsləhətləşmək lazımdır. Çünki ən düzgün müdaxiləni onlar eləyir. Çünki evdə bəzən həyəcan halı ilə, bəzən bilməməzlikdən özləri xəstənin ölümünə gətirib çıxara bilərlər. Bəli, elə hallar olur ki, müəyyən bir tabletkalar ağrı kəsici və yaxud deyək ki, belə bir hallar olur ki, edirlər, lakin bizim bugünkü deyir, belə bir nəticəyə ki, sırf saf sudan əlavə heç bir müdaxilə edilməsin həkim gələnə kimi. Bəli. Bu bir qədər ola bilsin ki, vəziyyəti yüngülləşdirə bilər ki, biz zərər çəkmiş şəxsi çatdıra bilək həkimə. Çox sağ olun Məsəti xanım. Çox maraqlıdır əlbəttə ki, bu bizim gündəlik yaşam tərzimizdir. Bu yaşam tərzində ilkin özümüzə yardım etməyə bacarmalıyıq və indiki deyir ekoloji baxımdan dünyanın çətin vəziyyətdə olduğu bir dövrdə özümüzə mütləq diqqət yetirməliyik bu baxımdan. Bəs bizim belə bir sualımız olacaq sizə ki, bizim bu zəhərlənmələrin baş verməsində yüksək riskli olan qidalar hansılardır? Yəni, hansı qidalardan daha tez zəhərlənə bilər şəxs və yaxud da ki, hansı qidalar daha tez zərərli toksinlər yarana bilən qidalarda o haqda bizi bir qədər məlumat verir. Belə deyək ki, ümumiyyətlə qidaları biz xarab olmaq xüsusiyyətinə görə bölsək, var yüksək risk qrupuna daxil olanlar və aşağı risk qrupuna daxil olanlar.
Aşağı risk qrupuna daxil olanlar nisbətən az zəhərlənməyə səbəb olanlardır. Bunlara biz quru meyvələri göstərə bilərik. Gec xarab olan meyvələrdən başqa da, məsələn, karbohidratlı qidalardır, paxlalılardır ki, bunları biz aşağı risk qrupuna aid edə bilərik. Lakin yüksək risk qrupuna aid olanlar süd və qatıq məhsullardır ki, bu məhsullar yüksək risk qrupuna aiddir. Bunların yəni əksəriyyətində, demək olar ki, elə hamısında saxlama şəraiti pozularsa, artıq o qidalar zəhərli qidalar hesab olunur. Daha sonra ət və ət məhsullarıdır ki, bu məhsullarda düzgün şəkildə saxlanılmadıqda. Əksərən yenə xanımlarımızın yol verdiyi yanlışlardan biri, ət məhsullarını soyuducuda saxlayırlar. Və daha sonra soyudu, buzluqdan açıb, müəyyən bir hissəni bişirdikdən sonra bir daha dondururlar və bu bəzən zəhərlənir, yüngül formada zəhərləndirir. Ancaq bilinməyə bilər, amma öz təsirini digər gələcəkdə xəstəliklərlə göstərə bilər. Bu yaxşı olar ki, bu həmin məhsullar ki var, ət məhsullarını xüsusilə bişirdiyi qədər də ayrı-ayrı hissələrdə qoysunlar və xüsusilə də yay mövsümündə tərəvəzdən hazırlanan məhsulları bir dəfəlik bişirsinlər. Əgər tərəvəzdən məhsul hazırlanıbsa, o məhsul bir az açıqda qalıb, daha sonra yenə soyuducuda dondurulub, açılırsa, bu da yüksək risk qrupundadır. Bundan başqa yüksək risk qrupuna mayonezli salatlar hazırlanır. Soslu, kremli salatlar olsun. Krem dediyimiz bu yenə də salatlara aid olanlar ola, şirniyyatdakıları nəzərdə tutmurdum. Yəni bu mayonezli soslu dediyimiz qidalar da yüksək risk qrupuna aiddir və ən əsas da yenə zəhərlənməyə səbəb olan salatlar hazırladıqda bir tərəvəzin digərindən qarşılıqlı təsirini bilmədən hazırlayırlar. Ola bilsin zövqə görə hazırlayırlar. Normalda yəni biz dünya mətbəxinə də, Azərbaycan mətbəxinə də nəzər salsaq, əgər o yeməyin reseptində hər hansı bir tərəvəzlər varsa, onlar müəyyən bir qanuna uyğunluqla bir-birinin yanındadır. Amma bəzən insanlar dəyişiklik etdikdə onların bir-birinə reaksiyasını nəzərə almırlar. Və xüsusilə də yenə də mütəxəssis tərəfindən, yəni kulinar tərəfindən deyilmədən evin içində özümüz etdiksə hazırlayır. Bu düzgün deyil. Ən azından hazırlayırsa, hazırlanan müddətdə də yeyilməsi nəzərdə tutulsun ki, yəni saxlanılmasın. Saxlanıldıqda da dərhal soyuducuda saxlamalıdır. Yenə də deyirəm, soyuducuda saxlayıb yenidən açmaq da bu da o da deyil ki, bütün risklərin qarşısını alır. Ona görə mütləq bu dediyimiz qidalara fikir vermək lazımdır ki, onların xüsusilə saxlama şəraitinə və bir-birinin yanında saxlamasına, bir də açıq şəkildə saxlanmamasına diqqət etmək lazımdır. Çox sağ olun. Siz qeyd etdiniz ki, ən yüksək riskli qidalar bu süd və qatıq məhsullarıdır. Mən bir daha istehlakçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, baxmayaraq ki, biz dünən qeyd etdiyimiz kimi müəyyən bir paketləşdirilmiş ərzaq məhsullarının üzərində onun istehsal tarixindən yararlı olan müddət üçün tarix qoyulur. Adətən biz görürük ki, süd məhsullarında istehsal olunan gündən 6 ay ərzində, 3-6 ay müddətində saxlanması göstərir. Lakin orada bir qeyd var, çox təəssüf olsun ki, istehlakçılar onu oxumurlar. Üzərində qeyddə yazılır, çox xırda hərflə ki, həmin süd məhsulları açıldıqdan sonra 2 gün ərzində, bəzən də 3 gün. Bəli, orada var tez xarab olan müddətdə olanlar var. Uzun müddətdə olanda həmin süd məhsulları açıldıqdan istifadə olunduqdan sonra maksimum 3 gün ərzində bu istifadə olunmalıdır. Lakin ola bilsin ki, istehlakçılar bu haqda məlumatları yoxdur. Bunu soyuducuya qoyur və düşünür ki, bir həftə ilə mən hər gün bir stakan, bir stakan içirəmsə, lakin bunun 6 ay müddəti var. Bəzən bilərək də əməl etmirlər ki, yəni heç nə olmaz, amma əmin olun ki, yəni o öz zərərini verir. Çünki açılır bu hava ilə. Bəli, təmasda olur, ondan sonra reaksiyalar gedir. Doğrudur. Yəni bütün orada yazılanları əslində oxumaq lazımdır. Orada həmin dediyiniz kimi açılandan 2-3 gün ərzində istifadə olunmalıdır ilə yanaşı temperatur da yazılıb. Baxaq görək
hamı əməl edirmi ona? Etmirlər. Bəli, bəzən bizdə belə bir düşüncə yaranır ki, soyuducuda yox, hava sərindir, bunu çöldə də saxlamaq olar, amma biz özümüz baxmalıyıq ki, bəli, hər bir soyuducunun içində müəyyən bir temperatur bəli. Göstərilir və həmin temperatur bizim istehsal olunan malların üzərində də göstərilir ki, hansı temperaturda saxlanılmalıdır, bağlı olduğu halda, açıq olduğu halda bu temperaturlarda dəqiq yazılmış məlumatlar verilir. Dünən də qeyd etdiyimiz kimi, əlbəttə ki, bu məlumatlar öz əksini bu məhsulların üzərində tapmadıqda bizim qanunvericiliklə müəyyən bir məsuliyyət yaranır. Bu da ki, əlbəttə ki, istehsal edən şirkətlər üzərinə bir məsuliyyət qoymuş olur, o qaydalara mütləq əməl etməlidirlər. Çox sağ olun, Məsəd xanım. Həqiqətən də bizim dəvətimizi bir daha qəbul etdiniz, gözəl məlumatlar verdiniz və bizə həyatımızda gündəlik lazım olan, istifadə edə biləcəyimiz məlumatları sizdən ala bildik. Əziz tamaşaçılar, bizim bu layihə çərçivəsində üçüncü verilişimiz başa çatır. Bir daha qeyd etmək istəyərdim ki, Tərtər rayon sosial-iqtisadi və kənd təsərrüfatına dəstək ictimai birliyi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumətdir. Təşkilatlarına dövlət dəstəyi, şurasının maliyyə dəstəyi ilə Tərtər rayonunda istehlakçıların qida zəhərlənməsinin qarşısının alınması ilə bağlı maarifləndirmə layihəsi çərçivəsində üçüncü verilişimiz idi. Bu günkü mövzu ilə bağlı, ümumiyyətlə bizim qaldırdığımız mövzu ilə bağlı hər hansı bir həyatınızda rastlaşdığınız hallar varsa, bu haqda bizim kanalımızda şərh bölməsində yazmanızı sizdən xahiş edirəm. Təşəkkür edirəm. Sağ olun.